Su ehtiyatlarının azaldığı bir dövrdə hələ də içməli sudan qanunsuz və israfçılıqla istifadə edənlərə rast gəlinir. Binəqədidə nəzarət tədbirləri zamanı bir sıra obyektlərdə belə hallar aşkarlanıb. Öz başına çəkilən su xətləri ləğv edilib, sudan qanunsuz istifadəyə yol verənlərə qarşı inzibati tədbirlər görülüb. Binəqədi rayonu Svetlana Məmmədova küçəsində fəaliyyət göstərən kafedə içməli sudan qeyri-qanuni istifadə halı aşkarlanıb. Obyekt sahibi şəbəkəyə qanunsuz qoşulub. Həmin küçədə yerləşən dönər satış obyektində də eyni vəziyyət aşkarlanıb. Sahibkar texniki şərt almadan və müqavilə bağlamadan öz başına çəkilmiş xətt vasitəsilə obyekti içməli su ilə təmin edib. Sumqayıt yolu döngə bir ünvanında yerləşən kafe, ət kəsimi və meyvə tərəvə satış obyektlərində də qeyri-qanuni çəkilmiş su xəttindən istifadənin qarşısı alınıb. Binəqədi qəsəbəsində birinci mədən ərazisində fəaliyyət göstərən qum bazarında suyun talanması aşkarlanıb. Həmin əraziyə yaxınlıqdan keçən su kəmərindən xətt çəkilib. Bütün qeyri-qanuni xətt və birləşmələr kəsilərək ləğv edilib. Müxtəlif təyinatlı obyektlərdə sudan müqaviləsiz istifadə halları aşkar olundu. Obyektlərin sahibləri tərəfindən primitiv qaydada su xətləri, qanunsuz su xətləri çəkilmişdir. Rayon Qəza Bərpa Xidməti tərəfindən çəkilmiş qanunsuz su xətləri kəsilərək ləğv edildi. Sahibkarlara xəbərdarlıq etdik. Texniki şərt alsınlar, sudan müqavilə bağlamaqla sudan qanuni istifadə etsinlər. Vətəndaşların diqqətinə çatdırılır ki, içməli sudan qeyri-qanuni və sayğacdan kənar istifadə şəbəkələrdə pozulmalara, ciddi su itkisinə, həmin ərazilərdə yaşayan digər abonentlərin su təchizatının pisləşməsinə səbəb olur. Belə qanunsuz halların qarşısını almaq üçün tədbirlər davam etdiriləcək. Aydan Əliyeva, Antiqə Fərəcova, ASTV Xəbər.